Yeni model video registratorumuzda Android sistemde. YouTube ekran bir şey. İstediğiniz vaxtı maşını uzaqdan izləyə bilərsiniz. Görüntüləri telefonda yükləyə bilərsiniz, izləyə bilərsiniz. Kilometraj, sürət hamısı yazılır maşında. Səs effekti də ki kolonkalar ötürür. Buradan YouTube'a qoşulan zaman səs effektinin kolonkalar ötürür. Eyni anda ön və arxa kameranda çəkiliş, yəni ki gedir. Ön arxa kameraları çəkir. Bu da arxa kamerasıdır. Yuxarı aşağı sensorlar elmi olur. Həmçinin də qabağı elmi olur. Ən əsas istədiyiniz vaxtı, yəni telefonla qoşulub maşını uzaqdan izləyə bilirsiniz. Görüntüləri telefona yükləyə bilirsiniz. Ən əsas olan onlardır. Onlar da var. Güzgü kimi də həmçinin də güzgü kimi də istifadə edilmək olur.